4 kəndin qaytarılması dinc, nizamlı və insidentsiz keçdi. Burada iki amil qeyd etmək olar. Birinci amil Prezident İlham Əliyevin, Müzəffər Ali Başkomandanın qətiyyətli, ardıcı, uzaq görən diplomatiyası, bunu qeyd etməliyik. Azərbaycanın ötən ilin sonundan artıq bununla bağlı qəti mövqeyi ermənilər üçün yəni boş manevrlərə imkan yaratmadı. Bu bir. Həm də açığı Ermənistan cəmiyyətinə də bir fürsət oldu ki, onlar doğrudan da baxsınlar ki, haradadırlar və hara gedə bilərlər. Bu baxımdan Ermənistan cəmiyyətinin böyük geniş kütlələri, akademik dairələri, işgüzar dairələri, mədəniyyət və incəsənət dairələri, xadimləri bu kəndin qaytarılması qalmalı heç bir xüsusi etiraz etmədilər. Biz bunu qeyd edirik. Etiraz, yəni geniş sosial baza bunu təbii qarşılamaq. Bizim üçün mən düşünürəm ki, bu prosesdə ən əhəmiyyətli budur. Bu, həm də cənab prezident sübut edib göstərdi ki, ardıcıl, qətiyyətli diplomatiyalı, insidentsiz hər iki ölkə bu məsələləri yoluna qoya bilər. Yəni, bu Ermənistan perspektivindən baxanda bu proses dinc keçdi.